بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، geçen dəfəki dərslərimizdə orucun fəziləti və onun hikmətləri barədə danışdıq. İndi isə gəlin baxaq. Oruc nədir? Oruc necə və nə vaxt tutulmalıdır? Oruc kimə vacibdir? Kimə vacib deyil? Və s. məsələlərə bugün toxunaq. Oruc fəcrin çıxmasından günün batmasına qədər orucu pozan şeyləri tərk etməkdən ibarət olan ibadətdir. Başqa sözlə desək, oruc sübh namazının vaxtı girəndən məğrib namazının vaxtı girənə qədər orucu pozan şeylərdən, yəni yeməkdən, içməkdən və s. uzaq durmaqdır. Orucun nə olduğunu bildikdən sonra onunla əlaqəli bəzi mühüm əhkamlara toxunaq. Birincisi, oruc hamınızın bildiyi kimi Ramazan ayı girəndə vacib olur. Yəni, Ramazan ayında oruc tutmaq vacibdir. Və Ramazan ayının girməyi bir nəfər doğru düzgün olan, yalan danışmaq və günah etməklə tanınmayan, yəni adil bir müsəlmanın ayı görməsi ilə və buna şahidlik etməsi ilə təsdiq olunur. Və buna da dəlil Abdullah ibn Umar radiyallahu anhümənin hədisidir. Demişdir ki, insanlar aya baxırdılar. Yəni, insanlar aya baxdılar. Mən də Peyğəmbərə sallallahu aleyhi və səlləm onu gördüyümü xəbər verdim. Və o, oruç tutdu və insanlara oruç tutmağa əmr etdi. Yəni, Abdullah ibn Umar radiyallahu anhu, insanlar çıxıb ayı izləyəndə ki, bilsinlər ki, Ramazan ayı girib yoxsa yox, yeni ay doğub yoxsa yox, İbn Umar da baxır və o ayı görür və Peyğəmbər s.ə.və xəbər verir. Və Peyğəmbər s.ə.v tək onun şəhadəti ilə oruç tutur, Ramazanı girdiyini elan edir və insanlara da bunu əmr edir. Bu hədisi Əbu Davud və Həkim rəvayət edib, həmçinin Həkim onun səhih olduğunu deyib və Zəhəbi bunda ona müvafiq olub, həmçinin müasirlərdən Şeyx Albani bu hədisə səhih deyib. Və bu qövül, yəni bir nəfərin şəhadəti ilə Ramazan ayı girməsi sabit olur deyə qövül Şafinin, İmam Şafinin, həmçinin Həmbəllərin, İbn Həzmin rəyidir, məzhəbidir və həmçinin İbn Teymiyyə və İbnül Qeyyimin seçdiyi rəydir. Və inşallah düzgün olan rəy də budur. Sonra ikinci məsələyə toxunaq. Ramazan və digər hicri aylar ya 29 gün olur, ya da 30 gün. Bunu Peyğəmbər sallallahu əleyhi və səlləm də, yəni Buxari və Müslimin rəvayət etdiyi hədisdə buyurur ki, ay ya belədir və əli ilə 29-u göstərir, əl barmaqları ilə 29-u göstərir. Yəni, barmaqların sayı 10-dur. Düzdür, iki əlin barmaqlarının sayı 10-dur. Və bu barmaqları, yəni, əli ilə göstərir 1-2 dəfə, üçüncünü göstərəndə baş barmağını qatdalayır. Yəni, 9. Yəni, 29 gün. Sonra deyir, və ya belədir. Bu dəfə nə edir? 3 dəfə 10 barmağını göstərir. Yəni, ya 29 gündür, ya 30 gündür. Və Ramazanın girməyi və ya Ramazanın çıxmağı, yəni Şəvval ayının girməyi, yəni necə bilmək olar? Yəni, bu necə bilinir? Ramazan ayının 29-cu günün tamamında, yəni məğrib vaxtı, müsəlmanlar çıxır, aya baxır. Əgər göydə yeni doğulmuş ay görünsə, bu deməkdir ki, artıq Ramazan ayı girib. Lakin həmin gecə hər hansı bir səbəbdən ay görünməzsə, onda sabahsı gün
oruç tutulur. Hal-hazırda olduqları ay 29-cu gün bitirirlər və 30-cu gündən girirlər. Ayı 30 gündən hesablayırlar. Çünki ay ya 29 gündür, ya 30 gündür. Ay görülərsə 29 gün olur, ay görünməzsə 30 gün olur. Peyğəmbər səsən buyurub, onu gördüyüdə, yəni ayı gördüyüdə oruç tutun və onu gördüyüdə orucu bitirin. Və əgər hava tutqun olarsa, yəni siz ayı görə bilməsəz, Şabanın sayını 30 edib tamamlayın. Yəni, Ramazandan qabaqki Şaban ayında, bayaq dediyim kimi, 29-u aya baxılır. Əgər ay görünsə, artıq Ramazan elan edilir və safhası gündən oruc tutulur. Yox, əgər görünməsə, onda Şaban ayı, Ramazan hədisinə görə 30 gündən hesablanır. Və bu, hər ayda, yəni, eyni qaydadır. Ramazan bitəndə də eyni qaydadır. Ramazanın 29-cu günü tamamlananda aya baxılır. Əgər ay görünsə, Ramazan 29 gün hesab olunur və sabahsı gün artıq bayramdır, bayram namazı qılınır. Yox, əgər görünməsə, hər hansı bir səbəbdən, ola bilər hava tutqun olsun və s. görünməsə, artıq Ramazan 30 gün tamamlanır və ondan sonrası gündə bayram edilir. Yəni, bu, Ramazanın girməsində də, çıxmasında da tətbiq olunan qaydadır. Və aya gözlə baxılır. Aya gözlə baxılmalıdır. Və bunda teleskop və ya başqa gözlə görməyə yardım eləyən başqa cihazlar da istifadə oluna bilər. Yəni, bunda bir problem yoxdur. Lakin, aya baxmadan, əvvəlcədən hesablama yolu ilə Ramazanın girməsini və ya çıxmasının tarixini təyin etmək bu düzgün deyil. Müsəlmanların icması ilə etibarlı sayılmır. Sonra Ramazan ayının bitməsi, yəni Şəval ayının girməsi iki şahidin şahidliyi ilə sabit olur. Çünki Peyğəmbər s.ə.v. buyurub, əgər iki şahid şahidlik edərsə, oruç tutun və orucu bitirin. Və bütün ayların girməsinə iki şahid lazımdır. Təkcə Ramazan ayının girməsinə bir şahid kifayət eləyir. Və bu hədisi, yəni bayaqki hədisi, əgər iki şahid şahidlik edərsə, oruç tutun və orucu bitirin. Bu hədisi İmam Nəsai və İmam Əhməd rəvayət eləyib və Şeyx Albani səhih olduğunu deyib. Və niyə görə biz Ramazanın girməsini istisna elədik? Çünki bunu istisna eləyən dəlillər var idi olub və onlardan birini də biz bayaq oxuduq Abdullah ibn Ömər radiyallahu anh hədisi ki, Peyğəmbər s.ə.v. onun şəhadəti ilə oruç tutmuşdu və insanlar bunu əmr eləmişdi. Bundan sonra keçək üçüncü məsələyə və üçüncü məsələmiz də niyyət məsələsidir. Hər bir ibadətdə olduğu kimi, orucda da niyyət şərtdir. Hər günün orucuna başlamamışdan öncə qəlbində niyyət olmalıdır ki, oruç tutacaqsan. Yəni, gecədən niyyətin olmalıdır ki, səhər oruç tutacaq. Hətta səhur eləməsən belə. Hətta səhura, yəni gecə yatıb səhura dura bilməsən belə. Və oyansan görsən ki, artıq səhurun vaxtı bitib və artıq süb namazın vaxtı girib və artıq oruçsan, əgər sən gecədən niyyətin var idisa, ki, bugünkü günü oruç tutacaqsan, orucu davam edirsən. Yəni, sənin orucun səhhiti davam eləmək sənə vacibdir. Yəni, şərt deyil ki, süb namazından 5 dəqiqə, 10 dəqiqə qabaq niyyət eləyəsən. Həmçinin bunu qeyd eləmək lazımdır ki, niyyəti dil ilə deməyə ehtiyac yoxdur. Yəni, buna dəlil yoxdur. Niyyətin yeri qəlbdir. Və elm əhli deyir ki, Ramazan girəndən öncə, əgər bütün ayı oruç tutacağına niyyət edərsənsə, bu kifayət eləyir. Yəni, vacib deyil ki, sənə hər gecə niyyət edəsən. Yəni, əvvəldən Ramazan girəndən qabaq girəndə niyyət etsən ki, Ramazan ayını oruç tutacağım, artıq sənin niyyətin var. Lakin arada hər hansı bir
üzrə görə oruc tutmasan, məsələn, səfərə getsən, bir gün, iki gün oruc tutmasan və ya xəstələnsən, orucunu açsan və s. Artıq sonra yenidən başlayanda, davam eləyəndə, yenə də qalan günlər üçün niyyət edirsən. Və bu niyyətin gecədən, yəni orucdan qabaq olmasının, şərt olmasına da dəlil Hafsa radiyallahu anhənin rəvayət elədiyi hədisdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, kim gecədə niyyət etməzsə, onun orucu yoxdur. Bu hədisi, Hafsa radiyallahu anhənin hədisini sünən əhli və həmçinin İmam Əhməd rəvayət eləmişlər və Şeyx Albani də bu hədisin səhih olduğunu demişdi. Ondan sonra dördüncü məsələ, bu da orucun kimə vacib olub, kimə vacib olmaması məsələsidir. Oruc, ağlı başında olan, həddi buluğa çatmış və oruc tutmağa qadir olan müsəlmanlara vacibdir. Yəni, ağlını itirənə, həddi buluğa çatmayan uşağa oruc vacib deyil. Həmçinin müsəlman olmayan kəsin də orucu sayılmır və İslama girməyincə, yəni kafirdən heç bir əməl qəbul olunmur. Həmçinin heyz və nifas halında olan qadınlara da təmizlənənə qədər oruc tutmaq qadağandır, haramdır. Təmizlənəndən sonra isə hər tutmadığı günə görə qəza edirlər. Və buna da dəlil Muazanın, yəni Muaza adlı bir qadın Ayşə radiyallahu anhədən, Ayşə anamızdan soruşur. Nəyə görə heyz olan qadın orucu qəza edir, lakin namazı qəza etmir? Ayşə radiyallahu anhə deyir, sən hərurisənmi? O da deyir, həruri deyiləm, sadəcə soruşuram. Sonra Ayşə radiyallahu anhə deyir, bu hal bizdə olurdu, yəni heyzi nəzərdə tutur və Peyğəmbər sallallahu aleyhi ve sellem bizə orucu qəza etməyi əmr edirdi, namazı isə qəza etməyi əmr etmirdi. Və burada bu hədisdə diqqət edin qardaşlar, bu hədisdə faydalardan biri Ayşə radiyallahu anhənin sünnəyə tabi olması. Peyğəmbər sallallahu aleyhi ve sellemin ən sevdiyi həyat yoldaşı və insanlardan ən sevdiyi olan Ayşə anamız və Allah Taalanın Qurani Kərimdə onu təmizə çıxartdığı Ayşə radiyallahu anhə neynir? Ağlından öncə Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olur. Ağlını sünnədən irəli çəkmir. Və bu keçən dəfə dərsdə dediyimiz kimi müsəlmanların yolu budur. Və bizim tabi olmaq, bizə vacib olan yol budur. Ağlı Quran və sünnəyə tabi eləmək. Burada həmən o qadın yəni soruşmağına səbəb var. Çünki yəni ağılla fikirləşəndə kiməsə elə gələ bilər ki, yəni namazla orucun arasında nə fərq var ki, yəni əgər namazı qəza etmirsə, orucu da qəza etməsin və ya orucu qəza edirsə, namazı da qəza etsin. Lakin Ayşə radiyallahu anhə, diqqət eləyin, məsələni sünnəyə qaytarır, dəlili sünnədən gətirir və həmçinin dərhal həmən qadından ona dəlili deməmişdən də öncə həmən qadından soruşur ki, sən həruriyyəsənmi? Yəni, hərurisənmi? Niyə görə? Çünki Harura o vaxt bir yerin adıydı, o yerdə xavaricilər toplanmışdı. Yəni, o yerdəkilər xavarici idilər. Xavaricilər də müsəlmanların hakimlərinə qarşı çıxmaqla məşhur olan bir zəlalət firqəsidir. Və həmçinin xavaricilər, yəni səhabələri təkfir edirdi, kafir deyirdi və Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsini də o vaxtki xavaricilər inkar edirdi, qəbul eləmirdi. Çünki səhabələrin yolu ilə rəvayət olunur. Yəni sünnə səhabələrin yolu ilə rəvayət olunur. Ona görə də ilk çıxan firqələr, həm xavaricilər, həm də şiələr, yəni rafizilər, hər ikisi də fikir verirsiniz ki, səhabələrə tən edir, onları təkfir edirdi və sünnəni qəbul eləmirdi. Yalnız
Qurana tabi olduqlarını iddia edirdi. Necə ki, bugünkü günümüzdə də Qurana ittiba etdiklərini iddia edən Quranilər sünnəni qəbul eləmirlər və belə məsələlərdə və bundan da böyük məsələlərdə bir çox qəribə və heç bir əsası olmayan rəylər irəli sürürlər. Və Ayşə radiyallahu anhənin bu hədisi də Buxari və Müslimdə keçir. Sonra keçək növbəti məsələmizə. 5-ci məsələmiz o da xəstə və səfərdə olan kəslərin orucudur. Əgər bir kəs xəstələnərsə və onun xəstəliyi, yəni sağalmaq ehtimalı olan bir xəstəlik olarsa və sağalmağına ümid olarsa onun, onda xəstə olduğu vaxtda oruc tutmaya bilər və Ramazandan sonra sonrakı günlərdə hər tutmadığı günün yerinə bir gün qəza tutur. Yəni, sağalandan sonra bir gün qəza tutur hər günün əvəzinə. Və səfərdə olan kəs də həmçinin səfərinin ağırlığından asılı olmayaraq orucunu poza bilər və ya oruc tutmaya bilər səfərdə və sonradan, Ramazandan sonrakı günlərdə hər tutmadığı günün əvəzini qəza edir. Və buna da dəlil Allah Taalanın kəlamıdır ki, وَمَنْ كَانَ مَرِضًا اَوْ عَلَى سَفَرٍ فَعِدَّةٌ مِنْ اَيَّامٍ اُخَرٍ يُرِيدُ اللّٰهُ بِكُمُ الْيُسْرَ وَلَا يُرِيدُ بِكُمُ الْعُسْرِ Allah Taala buyurur, Bəqərə surəsi 185-ci ayədə, xəstə və ya səfərdə olanlar isə digər günlərdə eyni sayda oruc tutsunlar. Yəni, Ramazandan sonra eyni sayda nə qədər tutmayıblarsa, Ramazandan sonraki günlərdə, yəni başqa günlərdə oruc tutsunlar, qəza etsinlər. Sonra da Allah Taala buyurur ki, Allah sizə asanlıq istəyir, çətinlik istəmir. Və həqiqətən də fikir verin, Allah Taala necə də bizə bütün bu əhkamları asanlaşdırıb və kim ki, biraz çətinlik çəkirsə oruc tutmağa, Allah Taala onu tutmamağa icazə verib və sonradan qəza kimi, kəfarə kimi bizim üçün çıxış yolları qoyub. Əlhəmdülillah. Sonra da bir məsələni də qeyd eləmək lazımdır ki, müsafir o səfərdə oruc tutmaya bilər. Lakin səfərdə oruc tutmaq ona haram deyil. Yəni, oruc tuta da bilər. İstəsə tutar, istəməsə tutmaz. Və buna da dəlil Həmzə bin Amr Əl-Əsləmi radiyallahu anhunun hədisidir ki, o Peyğəmbər s.ə.və deyir, Ey Allahın elçisi, mən səfərdə oruc tutmağa qüvvət hiss eləyirəm. Yəni, mənim səfərdə oruc tutmağa qüvvətim var. Tutsam mənə günah varmı? Peyğəmbər s.ə.v deyir, bu, yəni səfərdə orucu açmaq Allahdan bir rüxsət, yəni asanlıqdır. Kim onu götürərsə, bu yaxşıdır. Lakin kim oruc tutmaq istəyərsə, ona günah yoxdur. Və bu da dəlildir ki, oruc tutmaq istəyən səfərdə tuta bilər. Bu hədis də səhihdir, Səhih Müslimdə keçir. Sonra keçək 6-cı məsələyə. Hamilə və süd verən qadınların orucu məsələsinə. Hamilə və süd verən qadın da oruc tutmaya bilər. Peyğəmbər s.ə.v buyurub, həqiqətən Allah müsafirin üzərindən orucunu və namazının yarısını, hamilə və süd verənin üzərindən isə orucunu qaldırmışdı. Hədisi Əbu Davud və Tirmizi və başqaları rivayət edir və Şeyx Albani səhih olduğunu deyib. Hamilə və ya süd verən qadın əgər Ramazanda orucunu pozarsa və sonradan qəza etməlidir, yoxsa kəffarə verməlidir. Bu barədə alimlər ixtilaf edir. Lakin daha düzgün görünən odur ki, Allah ələm qəza eləmir. Yalnız hər günə görə bir kəsibi yedizdirir. Bu, İbn Abbasın və İbn Ömərin radiyallahu anhum rəyidir. Həmçinin müasir alimlərdən də Şeyx Albani və bəzi başqa alimlər də bu rəyi götürmüşdülər. Sonra sonuncu məsələmizə keçək, 7-ci məsələmiz və bu da oruc tutmağa daim aciz olanlar. Yəni, yaşlı kişilər və ya qadınlar, həmçinin sağalmağına ümid olmayan, sağalmağı gözlənilməyən xəstələr. Onlara da oruc tutmaq vacib deyil.
Onlar da hər günün əvəzinə bir kasıb yedizdirməlidirlər. Necə ki İbn Abbas radiyallahu anhümə. Bilirsiniz ki, Peyğəmbər s.ə.v. İbn Abbas üçün dua edir ki, Allahım ona təfsiri öyrət. Və ona görə də İbn Abbas Quranı tam olaraq təfsir edib və onun sözü təfsirdə çox mötəbərdir. Və ona görə də Tərcümənül Quran ləqəbi ona verilib. Və o deyir ki, Bəqərə surəsindəki 184-cü ayənin, yəni Allah Təala buyurur, oruç tutmağa taqəti olmayanlar isə bir kasıbı doyduracaq qədər fidiyə verməlidirlər. Bu ayənin təfsirində İbn Abbas belə deyir. Bu ayə nəsx olunmayıb. Yəni, bu ayənin hökmü də özü də qalır. Nəsx olunmayıb, ləvq olunmayıb. Bunlar oruç tuta bilməyən yaşlı kişi və yaşlı qadındır. Hər günün əvəzinə kasıb yedizdirirlər. Sonda da qeyd edeyim ki, əgər insan lap çox qoca olarsa və ağlı qarışarsa, yəni ağlı qarışmaq həddinə çatarsa, ona oruç tutmaq vacib olmur. Çünki o da ağılsızların hökmünə girir və mükəlləf sayılmır. Və bununla da bugün orucun tərifini və bəzi əhkamlarını götürdük. Və inşallah da gələn dərsimizdə, sabahki dərsimizdə orucu pozan amillərdən danışacağıq. Və Allahdan istəyirəm ki, bizi dinində fəqihlərdən etsin, bizə öz dinini öyrətsin və bizə ona və onun rəsuluna s.ə.v. ən gözəl şəkildə tabi olmağa müvəffəq eləsin. Və həmçinin Allah Taaladan istəyirəm, bu Ramazanda bizim bütün günahlarımızı bağışlasın və bizə rəhm eləsin. Və Allahu ələm. Subhanak Allahumma bihamdik eşhedü en la ilaha illa ent estağfuruka ve töbü ileyk. Allahumma salli ve sellem ala nebiyyina Muhammed.